وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. İmamın səhv oxumağı namazı batil edir. Səhvə baxır da, əgər mənanı pozan səhvdirsə, batil edir. Amma sadəcə məxrəclərdə olan səhvdirsə, inşallah yox. Əgər hərəkəni düzgün deməzsə, məsələn, İbn Hüseyin Rahimehullah deyir ki, məsələn, ən'amtənin yerinə ən'amtu desə, tam məna itirir də, onda batil olur deyir. Məsələn, bəzən olur, vələ zəllin, vələ dəllin, yəni o...